Biz bəzən qafil oluruq. Bizim bir and içən düşmənimiz var. Pərdə arxasındadır. Biz görmürük indi. Zahirdə görünmür bizə. Amma o öz işini görür. İşini görür, bizi azdırır, bizi bəzən yaxşı əməlimizlə də bizim fikrimizə bu cür deyərik yaxşı əməldir. Məsəl üçün deyək ki, əza məclisi saxlatmaq savabı var, düzdür? Amma sən gəlib əza məclisi saxladırsan, sübh namazını qəzaya verirsən, gecə yarısına kimi qalırsan, səbəb olur ki, sübh namazını qəzaya versən, bu əza məclisi necə oldu? Bu səncə savab oldu? Savab olmaz. Çünki bir tərəfdən sənə yönəldi yaxşı iş görməyə, amma digər tərəfdən sənin vacibin var. Digər tərəfdən buna da işarə edim. Gözəl bir nöqtəyə gəlib çatdıq ki, bir şəxs gəlir, yox o da şeytanla bəsdir. Gəlir Allahın varlığını çatdırmasıdır. Sabit etməsidir şeytanı. Saatlarla bunun bəsdir. Şeytan başlayır gülməyə. Axırda. Bir nəyə gülürsən? Deyir, bəndə yoxdur, mən bunu səndən yaxşı bilirəm. 6000 il ibadət etmişəm. Allahın varlığını, Allahın qüdrətini səndən yaxşı bilirəm. Amma sən bir şeydə qəflət etdin. Bax, budur məsələn. Qəflət etdin. Deyir, nədə? Sən ki, bilsəydin, əgər mən Allah səni tanıyır, bu qədər vaxt mənə sərf etməzsin. Sənin bir saat vaxtını hədər yerə alın. Bu vaxtı aldın səndən, heç nədə, heç deyə yedin. Bu cürdir. Yəni, şeytan da istifadə edir. Bizim üçün düzdür, qaydır şeytan zəifdir. Kimlər üçün? Onlar ki, bilirlər, onlar ki, öz nəfsində tərbiyə aparırlar. Onlar üçün zəifdir. Amma o şəxs ki, aparmır, heç deyə fikirləşmir, o cür də fikirləşmir ki, gizli bir düşməni var, andıçan bir düşməni var ki, deyir, azdıraram. Bu cür fikirləşmələr arxancasına yol getsə, əlbəttə ki, onun üçün çətin olar.